Əlbəttə, Azərbaycan ordusu bugün çağdaş Azərbaycan tarixində misli görünməmiş bir rəşadət göstərir. Artıq bu söylənəndə Ermənistan cəmiyyəti, Ermənistan rəhbərliyi, ideoloqları, kilsəsi belə çaşbaş qalıb. Biz heç vaxt belə görməmişdilər. Bizim dişimizi görməmişdilər. Və məncə beynəlxalq təşkilatlar da bizi belə gözləmirdilər. Bizim səbrimizi susqunluq kimi və yaxud maymaqlıq kimi başa düşürdülər. Amma bu belə deyil. Bizim bir gücümüz var və bu gücü də göstərdik və göstərəcəkdir. Hansısa beynəlxalq təşkilatın və yaxud da xarici ölkənin bu xoşuna gəlmirsə, onda biraz istirahat eləsin və eləsin ki, xoşuna gəlsin. Çünki bu bizim hüququmuzdur.